Əziz Neo Motors izləyiciləri, sizə gözəl xəbərim var. Birinci xəbər, Lincoln Co 900 modellərimiz gəldi. 2026-cı il 2 motor Ultra. İkinci gözəl xəbərim odur ki, onu da özünüz baxın. Gəlin keçək bura. Və nə görürük? Avtomobilin sistem dili rus dilindədir və əgər rus dilini istəmirsinizsə, burada aşağı keçib ingilis dilində seçmək olar. Amma əgər 你会说中文 belə seçim edərək keçirik Çin dilinə. Amma mən saxlayacağam bunu elə rus dilində ki, rahat olsun sistemə baxmağa. Hər şey rus dilindədir. Gözəl işləyir, problem yoxdur, donma yoxdur. Ona görə də belə. Hətta burada belə bizdə rus dilidir və bu paneldə tərcümə olunur. Nə gözləyirsiniz? Buyurun, siz də Lincoln Co sahibi olun.